Onlar da sərnişin saatlardır avtobusun gəlməsini gözləyirlər. Görüntülər axşam saatlarında Koroğlu Nəqliyyat Mübadilə Mərkəzində 160 nömrəli avtobusu gözləyən sərnişinlər tərəfindən lentə alınaraq Xəzər xəbərin qaynar xəttinə göndərilib. Bildirilib ki, metronun Koroğlu stansiyasından Binə qəsəbəsi istiqamətində hərəkət edən marşrut avtobusunun pik saatlarda intervalı artır. Həmin istiqamətdə sərnişin axınının çox olması isə vəziyyəti daha da çətinləşdirir. İntervallarımız çox pis. İnsanlar, tələbələrin çıxış vaxtı, insanların işdən çıxan vaxtı olur. Çox basırıq olur. Yəni qəsəbə böyük, avtobus bir dənə xətt. Axşam vəziyyət vəhşi baxılası deyiləsi deyil. Gündüz də beləçin olur, hər gün belə olur, belə. Dolu gəlir. Dolu gəlir, dolu gedir. 160 nömrəli avtobusun sürücüləri isə bildirir ki, 6 dəqiqəlik intervalla xəttdə 20-yə yaxın avtobus fəaliyyət göstərir. Onlar gecikmənin səbəbi kimi Binə qəsəbəsi ərazisində yaşanan tıxacın olduğunu bildirirlər. Gec gəlməyin səbəbi isə binanın içində tərpənmək mümkündür. Yəni səhər saatlarında da biz yol bağlanılır, orada düşürük tıxaca. Yəni səbəb odur. Astanovkalara da ki, binanın içində girə bilmirik biz. Axşam saatlarında başlayır. Bir dənə binanın için 40 dəqiqə, 45 dəqiqə gəlib çatırıq. Tıxacla əlaqədardır. Sıxlıqla yollar bağlı olur, maşınların çoxluğu ona görə. Eyni problem Sabunçu-Zabrat istiqamətində hərəkət edən 198 nömrəli marşrut avtobusunda da yaşanır. Sərnişinlər iddia edirlər ki, xətt üzrə çox az avtobus fəaliyyət göstərir, bu da dəqiqələrlə dayanacaqda gözləmələri ilə nəticələnir. Neçə dəqiqədən bir gəlir? İnanın ki, bir də görsən ki 20 dəqiqə, bir də görsən ki 25 dəqiqə, yarım saat. Biz də işdən çıxırıq. Bizim də evimiz var, eşiyimiz var. O yollara görə yazıqları mən qınamıram. 2 gündür normal işləyir, 2 gündür. Ondan öncə gəlirdi 1 saat, saat yarım, 2 saat ərzində. 2 avtobusla işləyir. 198 nömrəli işləyib bütün yay saat yarım, 2 saatla. Vallahi yarım saatdan tez gəlmir. Bazar gün burada oturmuşam, 2 saat avtobus gəlməyib. Deyir, bazar gün avtobus işləmir. Necə cəmaət, bazar gün işi var, gücü var. 198 nömrəli marşrut üzrə fəaliyyət göstərən avtobusun sürücüləri isə bildirirlər ki, gecikməyə səbəb qəsəbənin yollarının bərbad vəziyyətdə olmasıdır. 5 dəqiqəlik yolu 20 dəqiqəyə çıxırıq. Yollar elə bil ki, traktor şumlayıb gedibdir. Neçə dəqiqəlik intervalla işləyirsiniz? 13, 14. Ancaq yola görə çıxana çox gec çıxırıq. Yol bərbad bir vəziyyətdədir. İnanmırsınız, gəlin gedin çəkin. Məsələ ilə bağlı Yerüstü Nəqliyyat Agentliyindən Xəzər xəbərə bildirildi ki, 160 nömrəli marşrut xəttində 17 avtobus 10 dəqiqə, 198 nömrəli marşrutda isə 6 avtobus 13 dəqiqə hərəkət intervalı ilə fəaliyyət göstərir. Günün pik saatlarında marşrutların hərəkət sxemi üzrə yaranan nəqliyyat sıxlığı səbəbindən hərəkət intervalında artım müşahidə edilə bilər. Buna baxmayaraq, marşrutlar üzrə avtobusların sayının sərnişin axınına uyğun nizamlanması, günün pik saatlarında xətlərə əlavə avtobusların cəlb edilməsi, marşrutların nizamlı fəaliyyətinin təmin olunması ilə əlaqədar daşıyıcılara tapşırıq verilib. Nərmin Məmmədhəsənli, Samir Qasımov, Ruzanna Kərimli, Xəzər xəbər.